Ne eşya mı? Təbii oxu izazı yoxdur, ha? Neye görə? Rus elementar sualdır da. Gəlsin o psixologun görsün. Hansı bir həkim onu təsdiq etsin ki, orada nəsə var. O nəşənin tərkibində ki, ziyanlı sənə. Hə? Hə? Hardan özüm həyətimdə əkirəm, çəkirəm. Mən heç bir ziyanı da yoxdur. Heç bir adamla işim də yoxdur. Heç kimə sataşmıram da, dolaşmıram da. Amma bu başqa poxuşudan istifadə edənlər cəmaqda sataşır da, malını da aparır, dövlətini də aparır. Hər şeydə bularsın, var. Nə üçün? Hə? Nə şey, hər şeydən. Gözəldir, təbii. Mən şəxsən ziyanlıyam.